Azərbaycanda təbii qazın qiyməti noyabrın 1-nə qədər köhnə qiymətlərlə hesablanacaq. Bubikaz xəbər verir ki, bunu Azəriqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev deyib. O bildirib ki, oktyabrın sonuna qədər qiymətlər əvvəlki kimi olacaq. Noyabrın 1-dək abonentlər 1200 kub metrə qədər istifadə etdiyi qaza görə 1 kub metr üçün 10 qəpik, 1200 kub metrdən 2500 kub metrə qədər 20 qəpik ödəyəcək. Noyabrın 1-dənsə 1200 kub metrə əhali abonenti 1 kub metr qaza görə 12 qəpik ödəyəcək. 1200 kub metrdən yuxarı istifadə edənlər üçün isə qiymətlər dəyişməyəcək. Sənaye və kənd təsərrüfatında isə qazın 1 kub metri 20 qəpikdən 25 qəpiyə qaldırılacaq. Azəriyyətlilik təchizat isə noyabrın 1-dən qazın 1 kub metrinə görə 13 qəpik deyil, 16.5 qəpik ödəyəcək. Ruslan Əliyev təbii qazın bahalaşması səbəblərini də açıqlayıb. O bildirib ki, buna səbəb beynəlxalq bazarda qaz və qaz avadanlıqlarının bahalaşmasıdır. Bunun səbəbləri isə beynəlxalq bazarda qiymət artımı ilə bağlıdır. Əgər biz bu vaxta qədər qazın toptan satışını 110 manat alırdıqsa, artıq indi bu qiymət 118 manatdır. Həmçinin beynəlxalq bazarda qaz qurğularının avadanlıqların qiymətləri bahalaşıb. Ona görə də bu bahalaşma qazın satış qiymətini də təsirsiz ötüşməyib.